İnformasiya ən güclü təsir və manipulasiya vasitəsidir. İnformasiya müharibəsinin əsas silahı hesab edilən dezinformasiya isə nəinki manipulasiya, bəzən isə konkret olaraq psixoloji müharibələrə çevrilir. Birinci cəmiyyətimizə biz müraciət edirik ki, bu kimi deməli negatif hallar məhz Azərbaycan insanını çaşdırmağa yönəlib. Klasik müharibələrdən fərqli olaraq informasiya müharibələri heç vaxt dayanmır və biz mütəmadi olaraq onlarla mübarizə aparmalıyıq. COVID-19-a hazırlıq prosesi ilə paralel olaraq Azərbaycan həm də ona qarşı həyata keçirilən qara piarla mübarizə aparır. İllərdir Azərbaycana qarşı iştirak edən bu şəxslər yenə anti-COVID-19 məsələsini bir alət kimi istifadə edirlər. Media Lab bu axşam saat 21-də.